Bilirsiniz, mən ağsaqqallardan elə görmüşəm ki, insan işdən çıxmaq istəyir, təsəlli verirlər, ümid verirlər, dillərə bala dözgünən, yola ver, filan elə. Allah o ağsaqqallara can sağlığı versin, ömür versin, balaların, nəvələrin saxlasın. Adam həyatdan bezib, deyirlər ki, darıxma, hər şey yaxşı olacaq. Allah Məhəmməd Peyğəmbəri salavatullah qəni-qəni rəhmət eləsin. Heç bilmirdi ki, Səudiyyə Ərəbistanının altında neft yataqları var. Həmişə bədəvi ərəblərə deyirdi ki, hər şey yaxşı olacaq, hər şey yaxşı olacaq. İnsan həyatdan bezibsə, ona demək lazımdır ki, Allah, tüpür bu həyata, nəyə lazımdır bu belə elə? Demək lazımdır ki, yaxşı olacaq hər şey, sağ-salamat insansan, əlin ayağın yerində, inşallah hər şey düzələcək. Salyanın yolları məsələn bu gündədirsə, dəfələrlə çəkmişik, hamımız, bütün kanallar, blogerlər. Demək lazımdır ki, müvəqqətidir, düzələcək inşallah, kanalizasiya sistemi çəkilir, şəhəri şəhər eləyən kanalizasiyadır. Yəni onu daha da biraz da bezikdirib, bu odun üstünə benzin tökmək lazım deyil ki, onu o həddə çatdırmaq lazım deyil ki, bıksın həyatdan bezsin, çıxsın, getsin, istər xəstə olsun, istəyir işdən bezmiş, həyatdan bezmiş, ona mümkün qədər, müəyyən qədər real ümidlər vermək lazım. Onu bıçağı sümüyə dirəməmək ki, maşın şoudakı kimi düz deyirsən, tüfür ged buna beləncə. Olmaz. Yəni, mən də müəyyən qədər yaşamışam özümə görə, o gözəl ağsaqqallarımdan da, müdrik ağsaqqallarımdan da elə görmüşəm, var olasız ağsaqqallar. Həqiqi ağsaqqallar, həqiqi o cavanları bezdirməyən, cavanlara qahmar çıxan ağsaqqallar, cavanlara yol göstərən ağsaqqallar, var olasız.